Bu kız niye havalanıp görəsən? Görünməmiş bir sənət mi yaradıb? Bu kız niye havalanıp görəsən? Cəhənnəmdə bir cənnət mi yaradıb? Bu kız niye havalanıp görəsən? Oda düşmüş, odu almır eyninə. Od mu düşmüş ürəyinə, beyninə? Yer üzünü alıp gelir çiğninə. Bu kız niye havalanıp görəsən? Göylə gedir, yerə dəymir ayağı. Asimanda usur mələk sayağı. Elə bil ki, budur əslində ayağı. Bu kız niye havalanıp görəsən? Dodaq qaçır, göz gülür, üz oxuyur. Seyrə çıxıb bir susur, yüz oxuyur. Zalim kızı gecə gündüz oxuyur. Bu kız niye havalanıp görəsən? Gül çoludu, budağını əymirəm. Dəymə deyir, toxunmuram, dəymirəm. Havalıdır, havasından doymuram. Bu kız niye havalanıp görəsən? Harda qurub, dəyəsini bilmədim. Sahibini, yiyəsini bilmədim. Neylədimsə, niyəsini bilmədim. Bu kız niye havalanıp görəsən? Nə amana fikir verir, nə aha. Mənqul oldum, o çevrildi bir şaha. Bəlkə təzə qohum olub Allaha. Bu kız niye havalanıp görəsən? Məni gördü, gah gündə, gah kölgədə. Ucbatından rüsvay oldum ölkədə. Günahkarı zəlim xandı bəlkə də. Bu kız niye havalanıp görəsən? Günahkarı zəlim xandı bəlkə də. Bu kız niye havalanıp görəsən? Bu kız niye havalanıp görəsən?